Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Azərbaycanın Qarabağ İqtisadi rayonunun Rusul məramlarının müvəqqəti məsuliyyət zonasına düşən Xankəndi şəhərində partlayış baş verib. Axıras xəbər verir ki, partlayış şəhərdəki küçələrdən birində aparılan tikinti meydançasında olub. Əldə qayırma qaz aparatının partlaması nəticəsində Xocavənd rayon sakini olan və Xankəndidəki tikintidə çalışan 1968-ci il təvəllüdlü şəxs ağır xəsarətlər alıb. Xəstəxanaya yerləşdirilən erməninin vəziyyəti ağırdır. Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov, Türkiyə Respublikasının Milli Müdafiə Naziri Cənab Hulusi Akar'a və Baş Qərargah rəisi Ordu Generalı Yaşar Gülərə başsağlığı ünvanlayıb. Axaraz xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi mətbuat xidmətinə məlumat verilib. Başsağlığında deyilir, Fərat Qalxanı antiterror əməliyyatının aparıldığı bölgədə qardaş Türkiyə silahlı qüvvələrinə qarşı edilmiş xain terror hücumu nəticəsində şanlı Türk ordusunun hərbi qulluqçularının həlak olması və yaralanması xəbəri məni dərindən kədərləndirdi. Azpolitika Info Prezidenti Moskva səfəri regionda mövcud vəziyyət, Ermənistan və Rusiyanın post-müharibə dövrü üçün planları mövzusu ətrafında Milli Məclisin deputatı Vahid Əhmədovla söhbətləşib, müsahibəni təqdim edirik. Vahid müəllim, Ermənistanın dövlət sərhədində atəşkəsi mütəmadi pozması, təxribatlara əl atması fonunda Prezident İlham Əliyevin Moskva səfəri başlayıb. Azərbaycan Prezidentinin Moskvada həmkarı Vladimir Putinlə apardığı müzakirələr verilən ilkin açıqlamalarla bağlı təəssüratınız nədir? Ümumən son dövrlər müəyyən xəbərlər dolaşır. Ermənilər mütəmadi olaraq Şuşa-Kəlbəcər istiqamətində atəşkəsi pozur, təxribatlar törədirlər. Əlbəttə bunlar yaxşı hal deyil, çünki orada əgər Rus sülh məramları oturubsa, bu kimi halların qarşısını almalıdır. İkincisi, orada monitoring mərkəzi var. Bu mərkəzdə Türk həm də Rus hərbçiləri işləyirlər. Onlar buna imkan verməməlidir. Hesab edirəm ki, Rus hərbçilərinin orada oturmasına baxmayaraq, ermənilər silahlı dəstələri var və onlar bir yerdədirlər. Başqa fikir deyə bilmərəm. Əgər orada sülh məramı varsa, onların yanında atəş açılırsa, deməli bəlli məsələdir. Müharibədən əvvəlki illərdə atəşkəs həmişə pozulub. İndi orada sülh məramı var, amma fakt odur ki, son dövrlər atəşkəsə erməni tərəfə əməl etməyib. Bunun qarşısını sülh məramlar almalıdır, çünki bu onların birbaşa vəzifəsidir. Hesab edirəm ki, belə bir ərəfədə Azərbaycan prezidentinin Rusiyaya səfəri önəmli idi. Çünki bundan əvvəl Ermənistan baş naziri Rusiyada olub, bir sıra məsələləri müzakirə edib. Bu müzakirələrin davamı olaraq Prezident Əliyev Moskvada müəyyən müzakirələr aparıb. Birincisi 10 noyabrda imzalanan üç tərəfli bəyannamə yerinə yetirilmir. Zəngəzur dəhlizi ilin sonuna qədər açılmalıdır. Eləcə də kommunikasiya, nəqliyyat yollarının açılması məsələsi var. Yəni bu istiqamətdə müəyyən problemlər, maneələr var. Bu səbəbdən məsələ öz həllini tapmayıb. İkincisi, atəşkəslə bağlı problemlər var. Rus sülh məramları atəşkəsin saxlanılması məsələsində addım atmırlar və bu təxribatlar davam edir. Bizi narahat edən bu məsələ normalda Rusiyanı da narahat etməlidir. Çünki atəşkəsin pozulması daima baş verə bilməz. Nəzərə alınmalıdır ki, bu halda Azərbaycan sərt qərarlar verə bilər. Diqqət etmişsinizsə, Prezidentin Rusiya səfəri zamanı iqtisadi məsələləri də xüsusi diqqət yetirildi. İqtisadiyyatın inkişafı, iki dövlət arasında əmtəə dövriyyəsinin artırılması, nəqliyyat kommunikasiya məsələləri, malların daşınması kimi məsələlər gündəmə gətirildi. Amma bütün bunlarla bərabər sözsüz ki, bağlı qapılar arxasında çox ciddi məsələlər də müzakirə edilib. Bundan əvvəl cənab Prezident Avropa Birliyi İttifaqının rəhbəri ilə görüşmüşdü. Orada da müəyyən məsələlər müzakirə olunmuşdu. Əlbəttə, ermənilər dinc dayanmırlar. Onlar xaricdəki diaspora strukturunun fərqli ölkələrdə söz sahibi olmasından istifadə edərək Azərbaycanın təzyiqləqin edilməsinə çalışırlar. Lakin Azərbaycanın mövqeyi aydındır. Heç bir təxribata gedən deyilik. Ərazi bütövlüyümüz vacibdir. Həmçinin söhbətlər gedir ki, Azərbaycan və Ermənistan arasında sülh sazişi imzalanmalıdır. Sözsüz ki, əsas məsələlərdən biri Azərbaycan ərazi bütövlüyünün tanınmasıdır. Digər tərəfdən Qarabağda hər hansı statusdan söhbət gedə bilməyəcək. Ona görə də ermənilər bunu imzalamaq istəmir. Vaxt uzadır və atəşkəsi pozurlar. Moskva görüşündə Prezident Putin problemin həlli üçün kompromisin lazım olduğunu işarə etdi. Sizcə Azərbaycan hansı kompromislərə gedə bilər? Biz vaxtında buna getmişik. Kompromis nə ola bilər? Sülh sazişi imzalanır, bundan sonra da Azərbaycan ərazi bütövlüyünü tanınar. Ermənistan Qarabağdan bir dəfəlik imtina etsin, onsuz da nə qədər çalışsalar da onlara kömək etsələr də xeyri yoxdur. Kompromis odur ki, Ermənistan dövlət kimi qalmaq, yaşamaq istəyirsə, əlaqə yaratmalı, münasibətlər qurmalı, kommunikasiya xətlərini açmalıdır. Hər şey Ermənistandan asılıdır. Mən Rusiyanın mövqeyini çox pis qiymətləndirirəm. Çünki əgər sülh məramlılar əraziyə yerləşdirilməsənsə, Azərbaycan dövləti buna icazə veribsə, sən də sülh məramlı missiyanı yerinə yetir. Birincisi imzalanan bəyannamə göstərir ki, həmin ərazidə bir erməni silahlısı belə qalmamalıdır. Başqa sözlə
orada təxribatçı olmamalıdır. Ancaq var və atəş açırlar. Sülh məramlı faktiki öz missiyasını yerinə yetirmir. Odur ki, mən narazıyam. Burada söhbət ancaq Putindən getmir. Fransa, ABŞ kimi dövlətlər Avropa Birliyi var. Sözsüz ki, onların da Ermənistanla münasibəti var. Yəni, hamısı bir yerdə oyun oynayırlar. Ancaq mən bir daha qeyd edirəm. Heç vaxt inanmamışam ki, Rusiya bu məsələdə bizə müsbət mənada köməkli etsin. Düzdür, strateji müttəfiqimizdir. İqtisadi əlaqələri inkişaf etdiririk. Cənab prezidentin də qeyd etdiyi kimi, siyasi münasibətlər pis deyil. Amma bizimlə açıq oynamaq lazımdır. Bunların xoşuna gəlməyən bilirsiniz nədir? Azərbaycan dövlət başçısı müstəqil siyasət aparır. Diqqət etsəz görərsiniz ki, Ermənistan Avropa həm Rusiya, həm ABŞ-la oynayır və çalışır ki, onlardan istifadə etsin. Amma Paşinyanın üzü qərbə tərəfdir. Biz bunu bilirik. Naxçıvan istiqamətində son təxribatdan sonra ABŞ-ın Azərbaycandakı səfirliyi bəyanat yayaraq tərəflərə atəşkəs rejiminə əməl etməyə səslədi. Sizcə ABŞ bu mərhələdə nə istəyir? Nədən narazıdır? Əslində ABŞ-ın nə istədiyini hamımız bilirik. Eləcə də Fransa və Rusiyanın. Bu ölkələrin səfirlərinin Şuşaya getməməsi onu göstərirdi ki, qapı arxasında hansısa planlar var. Baxırlar ki, bunu necə etsinlər, hansı formada etsinlər. Azərbaycan deyir ki, gəlin ərazi bütövlüyümüzü tanıyın. Qarabağın statusu iddiasından imtina edin, sərhədlərimizi quraq və sonra işləyək. Nə problem var? Eyni fikri Türkiyə Pakistan'da deyir. Bəli, dünyada bəzi ölkələr var ki, Ermənistanı müdafiə edirlər. Bunların hamısı siyasi oyunlarda. Biz ordumuzu gücləndirməli, müasir silahlarla təmin etməliyik. Onun təminatında problem olmamalıdır. Sərhədlərimizi tədricən bərpa etməli, hava hücumundan müdafiə sistemlərini elə qurmalıyıq ki, bir quş belə Azərbaycan ərazisinə daxil ola bilməsin. Zəngilanı Naxçıvanla birləşdirəcək yolun yaxın 2-3 il ərzində təhvil verilməsi nəzərdə tutulub. Publikaz xəbər verir ki, bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin sədri Salih Məmmədov jurnalistlərə açıqlamasında bildirib. O qeyd edib ki, Zəngəzur dəhliz yolunun ikincisi sürətlə davam etdirilir. Zəngəzur dəhliz yolu ölkə başçısının bizim qarşımızda qoyduğu prioritet məsələlərdən biridir. Artıq bu yöndə işlər aparılır. Ərazidəki tunellər və viadukların tikintisi ilə əlaqədar olaraq işlərin təxminən 2023-2024-cü illərdə başa çatacağı gözlənilir. Salih Məmmədov həmçinin qeyd edib ki, Şuşaya çəkilən Zəfər yolunda isə işlər yekunlaşmaq üzrədir. Uzunluğu 101 kilometr olan iki zolaqlı yolun sentyabrədək istifadəyə veriləcəyi gözlənilir. Artıq yolun 25 kilometr hissəsində asfalt beton örtüyü vurulub. Eləcə də digər ərazi hissələrdə asfalt beton örtüyünün sallanması üçün yol hazır vəziyyətdədir. Avqustun sonu sentyabrın 15-nə qədər Bakıdan Şuşaya asfalt beton örtüyülü yolla hərəkət təmin olunacaq. Salih Məmmədovun sözlərinə görə Gəncədən Gürcüstan sərhədinə qədər olan 131 kilometrli yolun 2 hərəkət zolağından 4 hərəkət zolağına keçirilməsi ilə bağlı işlər də yekunlaşmaq üzrədir. Gələn il fevralın sonuna kimi bu yol təhvil veriləcək. Hazırda tikinti işlərinin aparıldığı yollardan biri də Ələt Astara İran magistralıdır. Astara şəhərindən İran sərhədinə qədər yolumuz tam hazırdır. Gələn ilin sonuna qədər Astara çayı üzərində körpünün tikintisi və İran tərəfinə 4 zolaqlı avtomobil yolunun çəkilişinin bitməsi gözlənilir.